Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecmain. Ba'isil enbiyâi vel mursalin. Hâligis semâvâti vel erazîn. Summas salâtu ve selâmu alâ seyyidina ve nebiyyina ve mevlânâ Ebul Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Ve âlihi tayyibine tahirine el-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min el-âne ila qiyami yevmiddin. Kur'an-ı Kerim'de Allah aziz peygamberimizin hususiyetlerinden biri olarak bizim için buyurur: İnneke la'ala hulugin azim. Allah buyurur, həqiqətən də peyğəmbər əzəmətli əxlaqa sahibdir. Peyğəmbərin yaşayışında hər hansı bir hərəkət, hər hansı bir rəftar, hər hansı bir söz, kəlmə ola bilməz ki, insan tapsın ki, o məniyyətin nişanəsi olsun. Peyğəmbərdə bir zərrə belə məniyyət, özünü göstərmə, özünü böyük bilmək yoxdur. Nişanəsi belə yoxdur. Bir kəlmə belə tapa bilməz insan ki, desin ki, mən səndən üstünəm, çünki mən peyğəmbərəm. Belə bir şey heç vaxt olmayıb, heç vaxt belə bir söz işlətməyib. Təkəbbürün zərrə qədər nişanəsi peyğəmbərdə görsənməyib. Və təkəbbürün kibirdən fərqi var. Kibir budur ki, insan ürəyində özünü böyük bilir, içində, qəlbində özünü böyük bilir. Özünü kimdənsə üstün bilir. Amma zahirə çıxartmayıb, üzə çıxartmayıb. Və əgər bu içərdə özünü böyük bilməyə gəlib, əməldə də özünü göstərsə, onda olacaq təkəbbür. Əvvəldə kibirdir, insanın içində olan kibirdir. Özünü kimdənsə üstün bilmək kibirdir. Bu üstün bilməyi əmələ keçirdəndə olur təkəbbür. Əksi nədir? Əksi təvazukarlıqdır. İçində özünü heç nə bilmək və əməldə də onu nümayiş elətdirmək. Təvazukarlığın rəftarla əlaqəsi var. Təvazukarlıq tək insanın içində olmalı olan bir xüsusiyyət deyil. Gərək əməldə də özünü əməli şəkildə təvazukarlıq eləməyi bacarsın insan. Bizim Peyğəmbərimiz həqiqətdə bəşəriyyətin hamısından üstündür. İnsanların hamısını qoyasan tərəzinin bir gözünə, qiyamətə qədər gələcək nə qədər yer üzünə insan varsa, hamısını qoyasan tərəzinin bir gözünə, tək Peyğəmbəri qoyasan tərəzinin digər gözünə, Peyğəmbər bütün insanlardan mənəvi baxımından ağır gələr. Özü buyurur ki, Allah məni ümmətin əməli ilə çəkdi. Ümmətimin əməllərini çəkdi bir yerdə və məni çəkdi. Buyurur, tərəzinin bir gözünə ümmətimin bütün əməllərini qoydu Allah qiyamətə qədər. Qiyamətə qədər insanlar nə qədər əməl eləyəcəklərsə, Allah hamısını qoydu tərəzinin bir gözünə. Nə qədər alim var, nə qədər şəhid olacaq, nə qədər arif olacaq, nə qədər abid olacaq, nə qədər ehsan eləyən olacaq, nə qədər sədəqə verən olacaq. Bu əməllərin qiyamətə qədər hamısını Allah qoydu tərəzinin bir gözünə. Və buyurur, məni qoydu tərəzinin o birisi gözünə. Buyurur, mən onların hamısından ağır gəldim. Peyğəmbər. Həmin Peyğəmbər ki, bütün insanların əməlindən ağırdır, ki, həqiqətdə hamıdan yuxardadır, heç kəs onu çata bilməz. Biz həmin o şəxsiyyətə baxanda görürük, bir dəfə tapa bilməzsən ki, bir dənə rəftar, bir dənə kəlmə, bir dənə əməl ki, rəftarda özünü yuxarda görsün. Rəftarda
özünü uca aparsın, özünü kimləsə yuxarı aparsın. Bir halda ki, həqiqətdə də yuxardadır. Onun zirvəsinə heç kəs çata bilməz, amma özünü o uzur aparmır. Cəmiyyətlə rəftarında, insanlarla rəftarında imkan vermir ki, o yuxarılıq görsənsin. Bəzi insanlar bunu süni yaradırlar ki, qoy yuxardan aşağılıq görsənsin. Bu təkəbbürdür. Amma o insan ki, həqiqətdə hamıdan yuxardadır, o çalışır, o hiss olunmasın, görsənməsin. Bilinməsin ki, bu insan bütün insanlardan üstün bir insandır. Və bu, əməli təvazukarlıqdır. Necə ki, deyirlər bir nəfər, əgər Peyğəmbəri sima baxımından tanımasaydı, gəlsəydi Peyğəmbər yaşayan şəhərə, məsələn, Mədinəyə, deməsəydilər ki, həmin o şəxs Peyğəmbər budur, göstərməsəydilər, deyir, heç vaxtı tanımaq, seçmək mümkün deyirdi ki, əməllərindən ayrı edə bilməzdin ki, bu Peyğəmbərdir. Özünü o qədər sadə aparırmış. Məsələn, girsəydin məscidə, ayırt edə bilməzdin ki, bu oturanların içində görürsən, hansıdır o Peyğəmbər? Özünü cəmaatın içində o cür apararmış. Rəftarında o cür rəftar edərmiş. İnsan təvazökar, insan bax budur. Həqiqətdə yuxarda olsun, ali şəxsiyyət olsun, amma əməldə, rəftarda özünü aşağı aparsın. Bax, təvazu budur. Belə adama deyərlər ki, bu adam təvazukardır. Təvazu, yəni insanın özünü aşağı gətirməsi. Özvü aşağı sala bilirsənsə, təvazukarlığın var. Peyğəmbər həqiqətdə heç vaxt aşağı gəlməz. Heç nəyinə onu aşağı sala bilməzsən. Özü buyurur, Əbitu ində Rəbbi. Mənim gecəm Allahın huzurunda keçir. Mən gecə səhərə qədər Allahın huzurunda olur. Biri alimlərdən birinə dedi ki, Peyğəmbərin meyracın subut eləyə bilərsiniz ki, Peyğəmbər meyraca gedib, qayıtdı qəribə sözlə, dedi, sən hələ subut elə Peyğəmbər yerdə olub, vücudu yerdə olub, ayağı yerə dəyib, Peyğəmbər ruhu Allahın yanında olub həmişə. Təvazu, yəni insan özünü rəftarda aşağı gətirsin, bu çox həssas məsələdir. Biz çox vaxtı səhv başa düşürük. Biz elə bilirik, təvazukarlıq elə dildə hər hansı bir sözləri deməkdir. Əmələ gələndə həmin təkəbbürü yerində durub. Bizim təvazu anlayışımız İslamın bizə göstərdiyi təvazu anlayışı ilə baxıb görəndə çox fərqləri var. Çox fərq eləyir. Biz deyirik, yox, mən layiq deyiləm bu şeyə. Yox, yox, eləmə, mən bir şey bilmirəm. Nə bilim, belə-belə sözlər. Mən savadsızam, tutaq ki, nə bilim, mən başım çıxmır. Əşi, yox, mən layiq deyiləm, yox, yox, əstəğfirullah filan. Dildə deyirik, əməldə həqiqətən də bir rəftar eləyirsən ki, sən layiq deyilsən də buna da, gör, onda tuğyan eləyər. Əmələ gələndə o əməli təvazukarlığı eləyə bilmirik. Quranın məntiqi budur ki, insan peyğəmbər də olsa, gərək təvazukar olsun. Hətta Peyğəmbər o zaman. Buyuruq, qul innəmə ənə bəşərum mislukum yuha iləyyə. Buyurur, mən də elə sizin kimi bir bəşərəm, sizin mislinizdəyəm. Mən də insanım. Amma sizdən bir dənə fərqim budur ki, yuha iləyyə, mənə vəhy olunur. Yəni, mən vəhyə bağlı bir insanım. Mən Allaha bağlı bir insanım. Bu, dəqiq məsələdir. Əhl-i beyt heç yerdə görsənməyib. Heç bir hədistə, heç bir tarixdə görsənməyib ki, özlərini uca tutsunlar, özlərini yuxarı aparsınlar. Mən bir dənə hədis oxudum. Ravi deyir, Əli, Həzrət Əli əleyhissalam, Qəmbər və mən üçümüz getdik bazara, libas bazarına, gedib paltar almağa. İmam özü ilə Qəmbərə paltar deyir, alacaqdı. Gəldilər, yaxınlaşdılar bir dənə satanın birinə ki, imam iki dənə paltar almaq istəyirdi ki, dedi ki, biri yaxşı olsun, iki dənə bizə köynək verərsən, biri bahalı olsun, biri adi olsun. Satıcı ki, imamı tanıdı,
Ravi diyor, ben gördüm imam oradan almadı. O dükkandan almadı. Satıcı tanıdığına göre. Qəmbərə dedi, Qəmbər gəl çıxaq gedək başqa yerə. Elə bir dükkana gedək ki, orada bizi tanımırlar. İmam deyir, bildi, hiss elədi ki, o ki imamı tanıyıb, imamın məqamına görə ona hörmət eləyəcək. İmamın məqamına görə ona biraz məsələn ucuz verəcək. İmam istəmir, onun məqamına görə ona o işi görsünlər. Bu yaxşı şey deyil ki, insan cəmiyyət ona hörmət qoyur, o hörmətdən istifadə eləyir. Cəmiyyət onu biraz üstün bilir, biraz yuxarı bilir, o üstünlükdən istifadə eləsin. Hədisdə var, qiyamət günü bir mömini gətirəcəklər məhşərə, deyəcəklər, sənə hamıdan birinci salam verirdilər, ya yox. Deyəcək, bəli, mən bir yerə geçsəm, hamıdan birinci mənə salam verərdilər. Bir paltar alırdın, ucuz verirdilər, məsələn, bəli. Məclisə girirdin, hamı ayağa dururdu, bəli. Hamı sənə hörmət edirdi, bəli. Allah cavab verəcək, əxəstu əcrək. Əcrivi almışsan, mükafatı almışsan, muzduvu almışsan, da məndən nə istəyirsən? Dünyada hamısının qarşılığını görmüşsən. İmam gəldi, deyir, elə bir dükkana ki, orada onu tanımasınlar. İstəmədi tanısınlar. İki dənə köynək aldılar, deyir, biri bahalı idi, biri ucuz idi. Götürdü, bahalı köynəyi verdi Qəmbərə, Qəmbər sən geyin. Deyir, dedim, ağa, axı, gərək sən geyinəsən, yaxşısana. Mən qulam, sən ağasın. Mən sən qulunam, Qəmbər. Dedi, yox, səndə cavanlıq nişanəsi var. Cavan gərək qəşən geyinsin, cavan gərək yaxşı geyinsin, cavan gərək təmiz geyinsin. İslamın düşüncəsi budur, məsihlərin düşüncəsi ilə fərq eləyir. O ki, rəvayətdə var ki, bəziləri bu rəvayəti səhv başa düşə bilər ki, imam buyurur, ən yaxşı cavan budur özünü qocaya oxşatsın. Məsələ bu deyil ki, özünü geyim baxımından, paltar baxımından, nə bilim, digər məsələlər baxımından özünü oxşatsın. Bunun mənası bu deyil. Mənası budur, yəni cavan gərək nəfsinin istəklərini sındırsın. Necə ki, qocanın artıq nəfsinin istəkləri sınıb, qocanın artıq şəhvəti sınıb, qocanın o nəfsani, cavanlığında olan nəfsani istəkləri ki, var idi, qocalıqda olar sınıb hamısı. O ki, imam buyurur, yaxşı cavan budur özünü qocaya oxşatsın, nəinki zahiri baxımından, nəfsani istəklər baxımından ki, yəni yaxşı cavan budur qoca kimi öz nəfsini sındırıb. Ən pis qoca kimdir? Buyurur, ən pis qoca odur ki, özünü cavana oxşatsın. Yəni, necə cavanın nəfsani istəkləri ki, tuğyan eləyən vaxtıdır. Pis qoca budur ki, qocalığında da nəfsinin, şəhvətinin istəkləri tuğyan eləyir. Əməli təvazukar olsun gərək insan. Nəinki danışanda təvazukarlıq eləyir, əmələ gələndə təkəbbürlük eləyir. Bunun zərrə qədər təvazu ilə əlaqəsi yoxdur. Bizə tövsiyə eləyiblər, bizə təlim veriblər və əməli şəkildə göstəriblər mənsumlar ki, əməlinizdə təvazukar olun. Özünü əməldə aşağı gətir. Danışıqda lazım deyil. Danışıqda özünü gətirir, lap aşağı insanla bir eləyir, əmələ görəndə fironluq eləyir. Danışanda təvazukar adamdır. Soruşsan, evdə necə? Deyir, evdə elə bir fironluq var. Hamı ilə azı danışır, hamının üstünə qışqırır. Bir kəlmə buna söz demək mümkündür. Biraz məsələn, gələndə yemək gec qoysuna qabağına tuğyan eləyir, fironluq eləyir. Biraz yemək məsələn, datlı bişməsə fironluq eləyir. Biz əməldə təvazukarlığı göstər. Datlı bişməyib, təvazukarlığın orada bilinər ki, heç bildirməyəsən datlı bişməyib. Deyəsən, nə gözəl, nə gözəl bişirmişsiniz yeməyi. Duzlu çıxıb, dünün çox belə qaydasındadır hər şey. Çox, çox gözəl bişib. Əməli təvazukarlıq belə olar. Nəinki bir saat danışacaq ki, bu nə yeməkdir bişirmişsiniz, duzlu olub, belə olub, elə olub. Sonra dildə də deyir, ağa, yox, mən, ağa, mən layiq deyiləm, ağa, əstəğfirullah. Bu əstəğfirullahlar layiq deyirlər, əməldə Allah istəyirsən onu göstərəsən. Əməldə təvazukarlıq eləyə bilmək lazımdır. Özvü əməli şəkildə aşağı gətir. Nəyin danışıq baxımından? Peyğəmbər öz xadimlərindən, öz nökərlərindən artıq yeməyib. Xadimlər nə qədər yeyib, o qədər yeyib.
Məclisə girəndə xüsusi bir yerdə əyləşmirdi ki, ha, məclisin o filan bir dənə yeri ki var, oradan da hamı məni görəcək, orada oturum. Ha, bəziləri bu xəstəliyə tutulur, bax. Mən məclisə bir 10-15 dəqiqə gecikim ki, mən girəndə hamı görsün məni, hamı mənim ayağıma dursun. Peyğəmbər elə yerdə oturar ki, bilinməzdi burada Peyğəmbər var. İnsanın içində gərək məniyyət sınsın. İçində gərək təvazukarlıq formalaşsın. Bu sınmasa, daim özünü görəcəksən. Özünü görən adam da Allahı görə bilməyəcək. Bu bir nəfər deyir, bir heyvan, məsələn, bir atın üstündə idi, gəlmişdi, suya girmək istəyirdi. Nə qədər edir, girmir. Nə qədər vurur qamçını, girmir heyvan suya. Bir nəfər qırağdan bir yaşlı adam gəlir, əlin salır suyun içinə, biraz suyu belə qarışdırır. Ondan sonra deyir, indi gir, heyvan da girəcək suyun içinə. Görür, doğrudan heyvan da girdi. Yox, bu nə hikmətdir? Deyir, bayaq ki, su dayanmışdı, heyvan orada özünü görürdü. Özünü görəndə özünü tapdalaya bilmir. O elə bilir, addım atsa özünü tapdalayar, özünü sındırar. Ona görə addım atmırdı. Elə ki, mən suyu biraz bulandırdım, artıq da orada özünü görmür, özünü görməyəndən sonra getdi qabağa. İnsanın mənəviyyatı bax bu cürdür. Adam özünü görəndə heç vaxt qabağa gedir. Çünki elə bilir, hər hansı bir addımı atsam sınaram. Adam özünü görəndə heç vaxt təvazukarlıq eləyə bilməyəcək. Elə biləcək, indi burada özümü təvazu aparsam sınaram. Bir dənə səhv söz deyib. Elə bilir, indi desəm ki, ay qardaş, məsələn, mən bunu səhv dedim, bu cür deyilmiş. Elə bilir, bunu desə, sınacaq, hörmətdən düşəcək. İnan Allaha əksi olacaq, Allah biraz da çox sənə izzət verəcək. Biraz da çox səni hörmətdə eləyəcək. Qəlblərə hörmətləri salan Allah idi, sən özün hörmət qazanmamışdın ki. O hörməti salan Allah üçün özünü sındırsan, biraz da artıq hörmət salar qəlblərə. Özünü gördün, gedənməyəcəksən qabağa. Elə ki, özünü görmədin, artıq addım ata biləcəksən. Ayətullah Axund Xorasani böyük müctəhidlərdən olma. Ayətullah bu tələbəsi olub, onun şagirdi olub. Deyirlər, o dərs keçəndə, dərsi xarici keçirmiş, 1200 tələbə qabağında oturarmış. Və o 1200 tələbənin 500-ü müctəhid imiş. Bir adamdır ki, 500 dənə müctəhid qabağında dərs oxuyur. Dərs oxumaq üçün oturub. Bir dəfə bir dənə məsələni deyir və izah verir, o məsələni izah eləyir. Gəlib o izahın bir yerinə çatanda Ayətullah burucuyurdu ki, onda Ayətullah deyildi, iş tələbə idi. Durur ayağa, etiraz eləyir. Ustadın sözünə, Axund Xorasaninin sözünə deyir, ağa, onlar mənim etirazım var məsələnin bu yerinə. Onlar mənim fikrimi deyim, bir bəli, onlar o qədər tələbənin içində, Axund Xorasaniyə etiraz, fikrinin üstünə fikir gətirmək. İzah edir öz fikrin ki, siz ki, bunu bu cür izah eləmişdiniz, mənim fikrimi bu məsələ bu cürdür. Ağa tam olaraq qulaq asandan sonra o qədər cəmatın içində deyir, ilahi sənə şükür olsun ki, mən ölmədim, ölməmişdən qabaq, öz şagirdlərimdən faydalandım. Bunu mənə göstərdin. Və bu, əməli təvazökarlıqdır. Nəinki, məsələn, sifətin turşuda, biraz qaşqabaqlı dura ki, sən mənim boyda müctəhidə fikir etiraz edirsən, mənim boyda müctəhidə sən fikir bildirirsən, əksinə deyir Allah sənə şükür edirəm ki, öz tələbələrimdən də birinə faydalanmışam, əməli təvazukarlıqdır. Yəni, əməli baxımından özün aşağı gətirib, tələbə ilə bir görür, ona görə də tələbənin sözünü qəbul edə bilir. Yox, əgər əməli təvazukarlıq olmasaydı, dərhal deyəcəkdir ki, bu tələbədir, mən müctəhid. İndi bizdə bəziləri 5-10 dənə kitab oxuyurlar, cəmaat ona bir söz də deyəmir, etiraz deyəmir. Niyə bu 10-15 dənə kitab oxuyub? O boyda müctəhid özün o qədər tələbə ilə gətirib bir eləyib ki, tələbə söz deyir, bəli, sən məndən yaxşı söz deyirsən.
Sən dediyin söz mən dediyim sözdən yaxşıdır. Bu təvazökarlığı məsumlar istəyiblər. Bizə təlim versinlər ki, danışığınızdan çox əməlinizdə təvazu eləyin və əməldə özünüzü aşağı gətirin. Cəmaatla bir eləyin ki, cəmaatdan bir etiraz da olanda, cəmaatdan bir irad da olanda o iradı qəbul eləyə biləsən ki, Allah bizi əməli baxımından təvazökarlıq eləməkdə müvəffəq eləsin inşallah. İlahi Pərvərdigara, sənə ant veririk. İzzət-i əzəmət və xatir sənə ant veririk. Allah loğvun hörmətinə, İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi sənə ant veririk. Öz izzətin xatir, izzətimizi əlimizdən alma. İlahi öz nurundan bizlərə heybət əta elə. İlahi iltiması dua istəyənlərin hacətlərini rəva elə. İlahi xəstələrimizə şəfa, kəramət elə. İlahi yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi övladı olmayanlar əməli salih övladlar nəsib elə. Haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi bizlərə elm və əməl əhlindən qərar ver. İlahi əxlaqımızı islah eləməkdə bizlərə tovfiq inayət elə. İlahi günahlarımızın üstündən qələmi əff etək. İlahi özvün həqiqi hidayət elədiyin bəndələrindən bizlərə qərar ver. Yaddan çıxan duaları bizim barədə qəbul elə. İlahi, vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi, bu vətənin düşmənlərini zəlil və məhvə nabud elə. Əsgərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. Onlar ki, səngərdə düşmənlə üz-üzə bağlı vuruşurlar. İlahi, əsgərlərimizi, zabitlərimizi qalib elə. Düşmənlərimizi zəlil elə, məhv elə. İlahi, xəstələrimiz var. Ki, əsgərlərimizdən, zabitlərimizdən yaralı olanlar var, onlara tezliklə əhl-i beytin hörmətinə şəfa kəramət elə. İlahi, onlar ki, şəhid olublar, onları şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə, şəhidlərimizin ailəsinə, atasına, anasına, övladına, ailəsinə səbr kəramət elə, dözüm kəramət elə. İlahi, pərvərdigara, İmam Zaman ağamızın zuhurun təcil elə və İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.